Harabraq nəşrinin daha bir iddiası var və nəşr yazır ki, digər 4 kənd məsələsi artıq müzakirədədir. Azərbaycana hansı ərazilər qaytarılacaq bu açıqlanıb. Hətta digər ərazilər də var burada. Söyüdlü, Basarkeçər, Zəngəzurun da adı çəkilir. Bu ərazilərlə bağlı iddiaların ortaya atılması sizcə nə qədər həqiqətə uyğundur? Məncə heç də həqiqətə uyğun deyil. Çünki nəzərə almaq lazımdır ki, Harabraq nəşri Paşinyan hakimiyyətinə qarşı çıxır, müxalifdir. Və birini 5 edən bir nəşrlərdən biridir. O ki, qaldığı delimitasiya prosesinə aydındır ki, bu ilk mərhələ artıq başa çatdı və hamıya da bəllidir ki, bugün olmasa gələn həftə, gələn həftə olmasa da gələn ay artıq delimitasiyanın növbəti etapı başlayacaq və söhbət artıq yenə də qalan ərazilərdən, qalan o 4 kəndlərdən və başqa bir ərazilərdən gedəcək. Bunu fərz etmək üçün hər hansı bir nəşrin jurnalisti olmamaq da olar. Məncə bu nəşr cəmaatda xüsusi bir panika, xüsusi bir mühit formalaşmaq üçün, narazılıq dalğasını bir az da gücləndirmək üçün bu cür yazılara əl atır. Amma yenə də bu işdə Graparak və başqa bir müxalif nəşrlər Baqrat Qalstanyana bir növ dəstək verməyə çalışırlar bu cür yazılarla, bu cür panika yaratmaq cəhdləri ilə.